Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə arıcı coşqun ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ukrayna Silahlı Qüvvələri Rusiya qoşunlarının komandanlığının daha 3 nümayəndəsini məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Strateji Kommunikasiyalar Departamenti məlumat yayıb. Məlumata görə Rusiya Silahlı Qüvvələrinin 20-ci Qvardiya Motatıcı Diviziyasının komandirinin müavini Polkovnik Ken Sergey Nikolayeviç, 106-cı Diviziya komandirinin maddi texniki təminat üzrə müavini Polkovnik Sergey Igorovich Kuzminov, qərargah rəisi 16-cı xüsusi təminatlı briqadanın dəstə komandirinin müavini Mayor Semenov Dmitri Vladimirovich dünənki döyüşlərdə məhv edilib.